müdafiə sənayemizin son illər daha çox adı çəkilən yenilikləri isə bu iki zirehli döyüş maşınıdır. Matador və Marauder. Cənubi Afrika istehsalı olan bu zirehli maşınlar müdafiə sənaye müəssisəmizdə mənimsənilərək xüsusi sifarişlə təkmilləşdirmələr aparılır, silahlanması, döyüş imkanları yenilənir, artırılır. Onların silahlı qüvvələrimizin arsenalında milli kod adı da var, Bəbir. Hər iki zirehli maşın şəxsi heyəti, kiçik çaplı atıcı silahların gülləsindən, mərmi partlayıcı qəlpələrindən, tank əleyhinə və mina əleyhinə minaların təsirindən qoruyur. Matador da, Marauder də yolsuzluq şəraitində, dağlıq ərazidə kəskin yoxuşları və inişləri su maneələrini dəf etməklə xüsusi təyinatlı qrupu lazımi əraziyə daşımaq üçündür. Mina əleyhinə yüksək müdafiəsi olan bu zirehli maşınlar eyni tipdən olmaqla zahirən bir-birinə oxşasa da hər birinin öz təyinatı və imkanları var. Matadorun heyəti sürücü və komandirlə birgə 12 nəfər, Marauderinki isə 10 nəfərdir. Maşınların maksimal sürəti saatda 120 km-dir. 32 dərəcə bucaq altında yoxuşu dəf edə bilən maşınlar 60 cm dərinliyində xəndəyi, 1 metr dərinliyində su maneəsini dəf edə bilirlər. Matador və Marauder zirehli döyüş maşınlarının məsafədən, maşının içərisindəki atəşi idarə etmə postundan rahat idarə edilən silah qurğusu var. Məsafədən idarə edilən silah qurğusunun gündüz və gecə görmə, müşahidə sistemi, lazer diapazonlu aşkarlama, məsafə ölçən cihazı, atəşi idarə etmə sistemi var. Bu qurğu ilə döyüş meydanı video görüntü ilə izlənir və adi kompüter döyüş oyunlarını xatırladan avtomatik nişanlama sistemi ilə hədəf qeydə alınaraq anında məhv edilir. Zirehli maşınların silahlanmasında 14,5 mm çaplı KPVT pulemyotu var. 2000 metr məsafədə hədəfi sərrastlıqla məhv edən pulemyotun atış sürəti dəqiqədə 600 patrondur. Təyinatından asılı olaraq zirehli maşınların üzərinə digər silahlar, avtomat qumbara atan, tank əleyhinə raketlər, müxtəlif çaplı toplar da yerləşdirilə bilir. İndi biz müdafiə sənayemizin təkmilləşdirilərək ordumuzun arsenalına, silahlı qüvvələrimizin arsenalına daxil etməyə hazırlaşdığı Marauder tipli zirehli nəqliyyat vasitəsinin kabinəsindəyik və mütəxəssisimiz indi maşını işə salacaq. Mühərrikin gücü 300 at qüvvəsindədir. Deməli, mühərrikin gücü 300 at gücündə dizel mühərrikli. Müdafiə Sənayesi Nazirliyimizin silahlı qüvvələrinin arsenalına daxil etməyə hazırladığı, hazır vəziyyətə gətirdiyi Marauder zirehli nəqliyyat vasitəsi. Operatorun işin sizə göstərəcəyi müəyyən qədər qüllədə olan silah buradan idarə olunur. Çox rahat şəkildə operator, bax belə, gördüyünüz təsvir artıq hədəfdə olan yerin, hədəfdə olan, daha doğrusu hədəfi göstərir və o istənilən vəziyyətdə 360 dərəcə maşının ətrafında olan hədəfləri izləmə imkanına malikdir. Gördüyünüz kimi çevik şəkildə operator, atəşi idarə edən heyət üzvü operativ şəkildə, çevik şəkildə qüllədə olan silahı idarə edir və hədəfi bir anın içində hədəfi nişan ala bilir və atəş aça bilir. Bütün əməliyyat qeyd etdiyimiz kimi burada, buradakı rıçaqların hesabına, rıçaqların köməyi ilə həyata keçirilə bilir. Onu da qeyd edək ki, modulun tərkibində olan optik nişanlama sistemləri gecə və gündüz
istənilən şəraitdə hədəfi aşkar edərək nişan alıb məhv etməyə imkan verir. Artıq demək olar ki, silahlı qüvvələrimizin arsenalına daxil olan iki zirehli nəqliyyat vasitəsi, Matador və Marauder. Bu nəqliyyat vasitələri desant qüvvələrini, eləcə də xüsusi bölmələri döyüş meydanında tapşırılan müəyyən yerə çatdırmaq üçündür. Eləcə də bu iki nəqliyyat vasitəsinin bu əməliyyatı yerinə yetirərkən müdafiə olunması üçün üzərində 14,5 mm çaplı KPVT pulemyotu yerləşdirilib.